3 gün əvvəl Novxanıdatdan yıxılaraq xəsarət alan nəğməkar şair Cəlal Qurbanov sağalıb. Şair ötən gün müalicə aldığı Mərkəzi Gömrük Hospitalından evə buraxılıb. Bu barədə sosial şəbəkələrdə görüntülər yayılıb. Qeyd edək ki, Cəlal Qurbanov 3 gün əvvəl atdan yıxılaraq xəsarət alıb. Təcili olaraq xəstəxanaya aparılan şair reanimasiyaya yerləşdirilib, bir gün orada qaldıqdan sonra palataya köçürülüb. Xatırladaq ki, səhhəti ilə bağlı açıqlama verən Qurbanov reanimasiyada olan zaman yaddaşını tamamilə itirdiyini bildirmişdi.